Niyaz oğluna toy eləyir. Ay cavab, mən bilirəm ki, bunun sizə də borcu var. Mən sizin pulunuzu optomoy bağlamaq üçün mən bu boyda oğluma 200 dənə sünnət toy eləyirəm mən. Bacı, qardaş, kim qalır birinci mərtəbədə? Onu həll eləyin və salam bitiririk. Sarışqa arvadın nəfti liyib salıb ortaya qara milçək kimi. O sənin nə daxil? Mama, yemək evdə nə var? Tofiq ilə loto oynayırıq. Qəşətliyim bizdə oynayır. İlk rəqəmimiz birdi. Sən nə var? Vekada çıxdı. Onun ağzı düşmədi mənə. İndi bu ağızdan çıxan rəqəmə baxın. Abi, ağzınla bir gün ağarsan. Baş sponsor Berq Glukoza. Xüsusi sponsor Top Supermarketlər Şəbəkəsi. Sponsorlar Oyal Məktəb Ləvazimatı, İdə Parfüm, Green Home Təmir Tikinti Şirkəti təqdim edir. Kadrlar Şöbəsi, Bazar günü 19:30-da Xəzərdə.